Bugün Vizyon Televiziyasının yerleştiği Yasamal rayonu Həsən bəy Zərdabı 71A, mənzil 141-də yangın hadisəsi baş verib. Hadisəyə səbəb isə qısa qapanma olub. Ev sahibin evdə olmaması, bazı yaşlı uşağı evdə qoyaraq getməsi ətrafdakı insanlar təlaşlandırıb. Hadisə yerinə dərhal 3 yangın söndürən maşın cəlb olunub. Qeyd edək ki, hadisə yerinə çağırılan yangın söndürmə briqadası əraziyə xeyli geç çatıb. Nəticədə ev təmiz külə dönüb. Alov mənzilin eyvanına və ətrafdakı qonşu mənzilləri keçib. Eyvandakı şüşələr qırılaraq ətrafa sıçrayıb. Eyni zamanda ətrafdakı maşınlara da ziyan dəyib. Buna baxmayaraq, hadisə yerinə gələn yangın söndürmə briqadası evdəki yangını söndürüb. Hadisə yerinə cəlb olunan əməliyyat növbətçisi isə verilən suallara cavab verməkdən yayındı. Həmzə Məmmədli, Yusif Elmanoğlu, Vizyon TV.